İmam Sadık Aleyhisselam'dan bir hadis demek istedim. Kısa şekilde ona, o hadisin mezmununa toxunmak istedim. Buyurur ki, El-amilu ala gayri besire, kessairi ala gayri tariq, ve la yaziduhu sur'atu s-sayr minet tariq illa bu'dan. Buyurur ki, besiretsiz əməl eləyən adam, bəsirətsiz əməl eləyən adam öz yolundan başqa yolda, səhv yolda hərəkət eləyən bir adama bənziyir. Deyir, bu insan sürətlə getdikcə məqsəddən daha sürətlə uzaqlaşır. Elə bil ki, Bakıdan çıxmışam məsələn, gedmək istəyirəm Lənkərana, yolu səhv salıb Quba yoluna çıxmışam. Bəsirətsiz əməli belə tərif eləyir. Deyir ki, indi bu yolda insan hərəkət eləyir. Nə qədər sürətlə hərəkət eləyirsə, bir o qədər məqsəddən uzaqlaşır. Bu hədəfdən uzaqlaşır. İnsanın bəsirəti olmazsa, nə etməli olduğunu bilməzsə, doğru yolu tapmazsa, onda xeyir əməlləri onu sürətlə haqdan uzaqlaşdırır. Namazları, orucları, ibadətləri. İbadət həmin o yanacaq kimidir, maşının yanacağı kimi. Sürət verir, hərəkətə gətirir mühərriki. İbadətin işi bundan ibarətdir. Yolu seçdikdən sonra ibadət səni məqsədə yaxınlaşdırır. Yoxsa yol səhvdirsə, doğru əməllər insanları həqiqətdən uzaqlaşdırır. Ona görə dinimiz bəsirət dinidir. Bəsirət hər şeyi olduğu kimi görmək, bəsirət zamanı tanımaqdır, bəsirət ictimai prosesləri düzgün dəyərləndirməkdir, bəsirət o proseslərdən doğan vəzifələri düzgün anlamaqdır, düzgün başa düşməkdir. Bəsirət odur ki, xeyir işlərin içində hansı işi görməliyəm, onu müəyyən eləmək, bəsirət budur. Xeyir iş görmək hünər deyil, doğru olanı eləmək hünərdir. Yoxsa yenə də deyirəm, bədbəxt olanların çoxu xeyir işləri vasitəsilə bədbəxt olub. Ərəfə zamanı dillə Kərbəlaya getməyin savabı çoxdur. Ərəfə zamanı niyə məhz Kərbəlaya getməyin savabı çoxdur? Çünki bir dəstə, böyük bir dəstə müsəlman həc vasitəsilə cəhənnəmə gedən vaxtda İmam Hüseyn əleyhissalam həcci yarımçıq qoydu ki, vəzifə nədir insan onu bilməlidir. Mühüm həcc eləmək, mühüm filan əməl eləmək yox, mühüm lazım olan eləməkdir. Mühüm vəziyyəti düzgün dəyərləndirməkdir. Mühüm olan insanın şəraitdən çıxan vəzifələrini düzgün təyin eləməsidir. Və bu çox ciddi məsələdir, çox ciddi mövzudur. Bəzən bir ömür insan elə bilir ki, düzgün yoldadır, görürsən ki, axırda bəlli olur ki, səhv gedirmiş bəsirətsizliyi üzbatından. Və ona görə hamma azizdir, hər gün Allahdan bunu istəsin. Hər gün Allahdan özünə bəsirət istəsin. İhtinə sıratəl müstəqimin mənası budur. Namazda hey israrla deyirik, məni doğru yola yönəl. Çünki doğru yol belə deyil ki, gəldim, bitdi. Hər an nə etməliyəm, onu mən anlat. Doğru yol davamlı bir prosesdir. Hər gün israrla ehtinə sıratəl müstəqim dinən, yəni hər gün, hər an mən yolumdan çıxmayayım. Çünki hadisələr burulğanında insan özünü itirə bilir və nə danışan, nə eşidənlər ondan sığortalanmayıb. And olsun Allaha ki, sığortalanmayıb. Birdən görürsən, elə tufan gələ bilər ki, insan bilməz hardadır. Başını itirər, düşər axına gedər. Anlamaz, təhlil eləməz, başa düşməz. Belə məqamlarda insanın qüdrətə sığınması, Allahın gücünə, qüdrətinə sığınıb doğru yolu tapması hünərdir. Dinin əlifbası bəsirətdir. Bəsirətsiz edilən əməl azğınlıqdan başqa bir şey deyil. Bəsirətsiz insanın namazı onu cəhənnəmə yaxınlaşdırır. Qiyamət günü görəcəksiniz, cəsarətlə bu cümə minbərindən deyirəm ki, tribunasından deyirəm ki, qiyamət günü görəcəksiniz nə qədər adamlar xeyir əməlləri ilə cəhənnəmə gedirlər. Yaxşı əməllər adamları cəhənnəmə aparır. Çünki istiqamət səhv idi, hədəf səhv idi, hədəfə doğru düz yolla hərəkət eləmirdi, qarışdırmışdı yolunu. Ona görə Allah bizə agahlıq versin, bunu dua eləyin, çoxlu Allahdan istəyin, agahlıq istəyin. Xüsusilə də...